uzun müddət ərzində 5 dəfə Rusiya tərəfinə ən yüksək səviyyədə müraciət edilmişdir ki, gəlin birlikdə bu yola nəzarət edək. Çünki belə çıxır ki, siz buna tam nəzarət edə bilmirsiniz. Hətta yəqin ki, yadınızdadır ki, orada aşkarlanmış minalarında istehsal müddəti çox böyük suallar yaratdı. 2021-ci ildə Ermənistanda istehsal edilmiş minalar ora necə gətirildi? Yəni, təbii ki, bu minalar həmən o Laçın-Xankəndi yolu vasitəsilə gətirilmişdir. Ona görə biz məsələ qaldırdıq ki, gəlin birgə postda biz də dayanaq və nəzarəti gücləndirək. Eyni zamanda Rusiya sülh məramlı qüvvələrə də olan tənqidi yanaşma da səngiyər. Çünki biz məsuliyyəti sizinlə bir növ bölüşdürmüş olacaq. Ancaq əfsuslar olsun ki, buna razılıq verilmədi və nəhayət aprelin 23-də bizim başqa çarəmiz qalmamışdı, biz daha gözləmək fikrində deyildik. Biz bir neçə saat ərzində həmən o Həkəri çayının üzərindəki körpüdə yerləşdik. Təbii ki, buna hazırlıq aparılmışdır və bəzi səylərə baxmayaraq, oradan artıq heç yerə getmədik.